Xəyallarımızda qalan nağıllar Respublika Uşaq Yaradçılıq Müsabiqəsinin yekun sərgisi belə adlanır. Sərgidə bir-birindən maraqlı və rəngarəng əl işləri nümayiş etdirilir. 11 yaşım var. İncəsənət gimnaziyasında oxuyuram. Əslində işimi çəkmək o qədər çətin olmadı. Yəni mən indiyə qədər nə qədər işlər çəkmişəm. 13 yaşım var. Bu şəkli çəkmişəm. Əslində bu şəkli çoxdan çəkmişdim. Bir il zad olar. Onu da çəkmişdim. Burada qızdır. Bunu təsvir eləmişəm ki, oturub uzaqlığa baxır, göyə baxır və göydə çoxlu quşlar uçur, amma quşları təsvir eləməmişdim. Hərə öz fikrini şeytanlar, kağızlar üzərində əks etdirmişdi. Məndə xəyallarımda olan nağıllardan ən gözəli, hamısı gözəldir. Ən gözəli məncə Tıq-tıq xanımdır. Onu öz fırçamda əks etdirmişəm. Uşaq və yeniyetmələr Azərbaycan nağıllarını öz balaca dünyalarında müxtəlif rəng çalarları ilə təsvir ediblər. Müsabiqəyə ölkənin müxtəlif bölgələrindən 18 yaşa qədər yaradıcılıq qabiliyyəti olan uşaq və yeniyetmələr qatılıb. Hər bir uşaq fərdi olaraq özü fikrində olan, yadında qalan nağılın təsvirin yəni əks elətdirdi və onu rəsmin göstərdi. Yanımdakı qız Şükürova Zəhra 6-cı sinifdə oxuyur. Görürsünüz, Şəngülüm, Şüngülüm, Məngülüm nağılının yadında qalan bir epizodu, bir səhnəni əks elətdirib öz işində. 1500-ə qədər həvəskar rəssam müsabiqəyə 1800-dən çox əl işini göndərib. Onlardan 600-dən çoxu sərgilənmək üçün seçilib. Müasir uşaqlar bizdən də çox məlumatı üçün internet var, ailədə filmlər var, televizor. Ən vacibidir ki, biz işlərə baxanda görürük ki, Azərbaycan nağılları, Azərbaycan qəhrəmanları, 44 günü müharibə. Yəni bu sahələrdə bizim çoxlu sərgilərimiz var və bizim balalarımız bir istədiyimiz istiqamətdə əsərlər yaradırlar. Min bir gecə Tıq-tıq xanım, Cırtdan, Məlik Məmməd, Göyçək Fatma kimi məşhur Azərbaycan nağıllarının personajlarını həvəskar rəssamlar böyük maraqla təsvir ediblər. Əsəri sərgidə nümayiş olunan müəlliflər sertifikatla və təşəkkürnamə ilə təltif olundular. Xəyallarımızda qalan nağıllar sərgisi Xətai Sənət Mərkəzində 4 gün nümayişə açıq olacaq. Gülnar İlqarqızı, Zahir Həşimov, Tələsər.